Trigintersept kanalına xoş gəlmisiniz. Mən Triginterceptim və bu qaz. Ha, vəbşim, keçən bölümdə nə var idi, nə yox idi? Keçən bölümdə bir dənə buna papaq taxtırmamışdıq. İndi papağı buna taxtırmağa cəhd eləyərik. Hoba. Bir dənə papağı buna taxtıraq, ondan sonra gəl papağını tax. Papağını tax, nə olar ki? Papuraçıq, papağını tax da, nə olar ki? Dəymə bilə, dəymə bilə. Papağını tax. Tax papağını. Papağını tax. Papaq. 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 Papaq tax. Papaq tax. Papaq tax. Papaq. A few moments later. Bu papağı taxmaq üçün yerə başında papağı olmuyor da. İndi yerə bunun papağı. Tak, tak. Bu boyum çatmırsa. Tak. Bir dənə təklifim var, qoy bir dənə onu eləyim. Yaxşı. Aha. Yıxıldı, yıxıldı, papağını götür, papağını götür. Ha, tuttum. Davay, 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 davay. Daha yıxıl, yıxıl, yıxıl. Şo, qaçdım. Papağını götürdüm. Papağını götürdüm. Davay, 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 qaç, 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 papağını itir bunun. Papağını harada itirim bunun? Bunun papağını harada itirim? Tapacaq məni ara. Buraxaq bura, gedək. Gedək görək, gedək görək, gedək görək, gedək görək, gedək görək, papaq taxdı o birisi papağı. Tax. Tax, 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 baxım sənə, tax. Всё, mission completed. Всё. Deməli. Süpürgəni qır. Oğlanı hardasa bağla. Oğlana səf açqı geyindir. Oğlana geyindir. Kimsə nəyisə özünü aldır. Tüyü nədir? Tüyü nədir bilmirəm. Shopping, get alış-veriş eləməyə. Basketin içinə, yəni basketin içinə nələr qoymaq? Diş şotkusu, nə bilim, kağız, nə bilim, saç. Və bəşim, çoxlu-çoxlu şeylər. Deməli, bu açqı qaqaşdı elə. Qorxdu da qaqaş. Gəbra, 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 sən gəbra. Gəbra. Gəbra bilə. Gəbra bilə. Oy bilə. Apardım. Apardım. Bunu da papağın yanına gətirək qoyaq. Burada heç kim tapmayacaq bunu. Ala. Ala bu. Ala bunu geyindir. Sox gözünə. Ala bunu sox gözünə. Abla. Ver bura bla. Ver bura. Qırdım. Qırdım bla, qırdım. Bir dənə mission complete. Nə bla, ha, nə? Nə? Basketdən əvvəl gəlin bu küncə yığaq nə lazımdır bizə. Basket budur görəsən. Aparmaq olar bunu. Yox. Qırıl burdan. Buna bax, oy, səni amıq. Ala bilə. Çəngəlləyəcəm səni. Hələ dəymə də mənə, dəymə. Sən ağarıram mən, dəymə. Elə gəzirəm. Bəlkə alış-veriş eləyəcəm, bəlkə pulum var, nə bilirsən. Ay kişi, mənə açqı lazımdır, açqı verə bilərsən. Ala bunu, almaq istəyirəm bunu. Satmaq istəyirəm sənə. Bəlkə mən müştəriyəm. Bəlkə yaxşı müştəriyəm. Ver bura bura. Və bir şey bilə ver bura. Ver bura. Dola. Tak, mənə elə gəlir ki, onu aşıtmaq lazımdır. Nəsə var onun içində maraqlı. Oh, diş şotkusu. Diş şotkusu. Sən öl diş şotkusu. At bunu o tərəfə. Şotku lazımdır bizə. Всё, diş şotkusu da var. Tualet kağızını qoyduq bura. Diş şotkusunu da tualet kağızının yanına qoyduq.
Bax. Qırım indi sən bax bilə. Qırım bunu yenə. Ver bura. Ver bura bilə. Di ala. Sən o çopunu əlindən alıb münasib yerinə itələyəcəm. Вообще ver bura çöpü. Ver bura. Yazıq. Soxacam səni onu. Bilə. Qırıl bilə. Sən bütün mallarını soxacam sənin münasib yerinə. Mən müştəriyəm, müştəriyə qarşı hörmətsiz eləmək olmaz. Basketbud da şey. Hə. Bunun içinə aparmalıyıq biz. Doldurmalıyıq hər şeyi. Ver bilə, mənimdir bu. Bu üzə mənimdir. Bu üzə mənimdir. Sən pox yiyirsən. Pox yiyirsən dedimsə, pox yiyirsən. Ay bilə, səf yerə gətdim onu. Nədir? Dəmirə dilişəsən indi. Dəmirə dilişəsən indi. Bu bir. Gəl bilə, mübadilə eləyək. Gəl. Mən sənə dəmir verirəm, sən mənə tərəvəz, meyvə tərəvəz ver. Davay, apar, apar. Ay, mən sizə keçən bölümdə demişdim, bu qaz çox biş qazdı, çox qazdı bu. Tak. Nə, bir dənə marko, bağbadan 5 betər deyə, bir dənə markovu qıymadı bu da. Şit qızı. Mənimdir markov bilə, var, gəl al. Gəl bilə, gedək sən bağbanla tanış eləyəm. Bağban da mənim köhnə dostumdur. Gəl. Gəl, gedək. Danışmağa mövzumuz olacaq. Gəl bilə. Gəl daha gəl. Gəl daha gəl. Nə oldu? Gələnmisən? Ala, gəl göt. Ala. Götür da, markov səndir. Gəl göt. Onun yerişinə bax, onun yerişinə bax, onun yerişinə bax. Onların yerişinə bax sən. Ay sal, sən öz işindən, mən öz işimdən. Hər öz işindən. Elə? Tualet kağızını axtarmağa getməyəsən də yəqin ki. Vsa, bir dənə misiyanı elə alışveriş elədik. Yazıq uşağı nə yenə qoyduq. Ala, sağ verdim bunu, götür. Yaxşı, getdim, getdim. Getdim. Baxma mən elə. Eynəklər buradaymış. Eynəklər buradaymış. Eynəkləri də tapdım. Gəl edə, gəl balaca oğraşa eynəkləri geyindirək. Taxtıraq başına. Arvad əlimizdən alması eynəkləri. Ala. Verdim sənə. Gəl, gəl buranı da aç. Gəl buranı aç. Gir, gir şey qutunun içinə. Biz də onu qutunun içinə salmalıyıq. Gir qutunun içinə bilə. Get bağbanın yanına bilə. Bağban sənə s**t. Təcavüz eləsin sənə bağban, get. Get, təcavüz eləsin sənə bağban. Gir onun içinə. Bilə. De get, zəng eləm amana bilə. Der dayı məni qaz şey eləyir orada. O xilas elə məni. Dayıdır, nədir, xaladır, bilmək olmur. Yaxşı, gəl çıx get, xilas elə, kömək elə bilə balana get. Mən də mağazana girim, poxa-poxa qatım. Televizora getməliydim. Bildim, başa düşdüm. Nədir təzə? Aha, mağazincini qarajda bağla. Ver bura. Pox oldu qaqaş. Aha. O deyir mənimdir, deyir yox sənə sənindir, mənimdir. Əlindən aldı. Pulunu ver bilə. O deyir axı mənimdir, yox bilə, pulunu ver. Ver pulunu. Oba, bir dənə də misiyayı tamamladıq. Bir dənə misiyamız qaldı, o da ulduzlu misiyadır. Onu eləmiyə bilərik, eləmiyə də bilərik. Tap the shopkeepers in the garage. Qarajda bağlayaq adamı. Tak, qaraj haradadır birinci sual. Aç sə qapını. Mən gəldim bilə. Aç qapını.
Qaraq ardadır vəbçi. Hə, shopkeeper budur. Çöldəki. Da, qarajı necə bağlayırlar? Başa düşdüm. Aa, gör nə götürdüm. Bəlkə əlimdən alasan? Bəlkə əlimdən alasan? Diqqal çərdə bilə. Ala, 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 sən mənlə qarışırdın, ala. İndi mağazan mənim qoyalı ver eləyəcəm orada, ala. Aç, az buranı. Məqsəd də buydu. Ala, butulka aparıb evdə oturarsan üstündə, ala. Vəbşim, dostlar, bu bölümü burada bitirirəm. Bu dəfə buradakı adamların başını oynaşdıq. Təzə sahəyə keçmirəm, təzə sahəyə növbəti bölümdə keçirəm, əgər siz istəsəz. Untitled Goose Game idi oyunun adı, mən Trigintercept-im. Özünüzə yaxşı baxın.